təyin edin. Deməli, şəkildəki voltmetrin göstərişini təyin etmək üçün əvvəlcə biz bu voltmetrin bir bölgüsünün qiymətinin nəyə bərabər olduğunu təyin etməliyik. Bunun üçün nə edərik? Bax, çox sadə bir üsuldur. Bax, burada neçə xətt var? 1, 2, 3, 4, 5 xətt. Düzdür mü? Və 0-dan 2-yə qədər gedib. Yəni, bu 0-dır, bunu götürmürük artıq. Burada 5 dama 5 xətt var və bölgü qiyməti 2-dir. O zaman 2-ni 5-ə böldüyümüz zaman biz bunun bir bölgüsünün nə olduğunu taparıq. Yəni, 0,10'da 4. Deməli, baxın, bu 0,10'da 4'dür. Sonra 0,10'da 8. Sonra 1,10'da 2. Sonra 1,10'da 6 ve 2 olarak gelir. İndi baxın, bura 4'dür ve bizden buranı istedir. Yani gösterişi burada, şikala buranı gösterir. O zaman 4'dürsə, bunun bir bölgüsü 0,10'da 4 idi. Deməli, bura 4'dürsə, bura olur 4,10'da 4. Ve üzerine 0,10'da 4 de gelsek, olur 4,10'da 8. Demek ki, voltmetrin gösterişi 4,10'da 8 volta beraberdi. Doğru cevap olur, S variantı. Baxırıq ikinci suala. Deməli deyir ki, şəkildəki X, Y və Z mayələrin olduqları qabların dibinə göstərdiyi təzyiqlər bərabərdir. Deməli, baxın, hər 3 qabın da təzyiqi, hidrostatik təzyiqlər bir-birinə bərabərdir. Və deyir, mayələrin sıxlıqları müqayisə edir. Hidrostatik təzyiq düsturu nədir? Rho, J, H. Düzdür mü? Deməli, baxın, qablardakı təzyiqlər eynidir. Yəni, P-lər hamısında eynidir. Hündürlük də hamısında eynidir və J də bu sabitdir, bu da hamısında eynidir. O zaman nə olacaq? Sıxlıqlar da bütün qablardakı mayələrin sıxlıqları da bir-birinə bərabər olacaq. Yəni X bərabər olacaq, Y bərabərdir Z. Aydınmı? Yəni təzyiq eyni, hündürlük də eynidirsə, o zaman rollar da hamısında eyni ədədi vermiş olacaq. Doğru cavab olur D variantı. Üçüncü suala. Kondensator qoşulmuş dəyişən cərəyan dövrəsindəki gərginliyin təsir edici qiyməti 8 voltdur. Bunu əsasən cərəyan şiddətinin amplitud qiymətini tapın. Cərəyan şiddətinin amplitud qiymətini istəyir. Deməli, baxın, tutum müqaviməti var və gərginlik də var. O zaman biz buradan cərəyan şiddətinin, daha doğrusu, cərəyan şiddətinin təsir edici qiymətini təyin edə bilərik. Amplitud qiymətini təyin edə bilərik. Amma bunun üçün biz əvvəlcə gərginliyin amplitud qiymətini tapmalıyıq. Bunu da necə taparıq? Dəyişən cərəyan mövzusunda belə bir qaydamız var ki, gərginliyin təsir edici qiyməti amplitud qiymətindən kök 2 dəfə az olur. O zaman biz buradan amplitud qiyməti təyin etmək istəyiriksə, gərginliyin təsir edici qiymətini kök 2-yə vurmalıyıq. Buradan da nə olacaq o zaman? Təsir edici qiymətimiz 8 kök 2. Bu olur bizim gərginliyimizin amplitud qiyməti. İndi cərəyan şiddətinin amplitud qiymətini təyin etməliyik. Bu da Ohm qanununa görə. Yəni, IM bərabərdir. UM bölünsün XC-yə. Bizim UM nə qədərdir? 8 kök 2. Müqavimətimiz də 4 ohmdur. O zaman bunlar ixtisar aparsaq, cavab olacaq 2 kök 2. Doğru cavab olur D variantı. 4-cü suala. Sürtünmə qüvvəsinin nəzərə alınmadığı sistem sərbəst buraxıldığı zaman kütləsi 1 kilogram olan cismin neçə metr bölsən kvadrat təcillə hərəkət edər. Bu sistemdə hər biri eyni bir-birinə bağlı olduğu üçün və sürtünmə qüvvəsi də nəzərə alınmır, bunların hamısı eyni təcillər gedəcək. Yəni, biz sistemin təcilini təyin etsək, elə buradakı hər hansı bir cismində təcilini təyin etmiş olur. Sistemin təcili necə tapılır? Sistemin təcili sistemi hərəkətə gətirən əvəzləyici qüvvə bölünsün sistemin kütləsi ilə təyin olunur. İndi bu sistemə nə hansı qüvvələr təsir edir? Bax, bu 5 kilogram olduğundan buna aşağıya doğru 50 newtonluq bir ağırlıq qüvvəsi təsir edir. Buna da aşağıya doğru bir 10 newtonluq ağırlıq qüvvəsi təsir edir. Bu cismə təsir edən ağırlıq qüvvəsi yerə perpendikulyar istiqamətdə gəlecek. Düzdür mü? Bu şəkildə gəlir. Bu sistem ya sağa gedə bilər, ya sola gedə bilər. O zaman perpendikulyar olan qüvvə, yəni cismin hərəkət istiqamətinə perpendikulyar olan qüvvə bir təcil yarada bilməz. Onun üçün buna təsir edən ağırlıq qüvvəsini götürmürük. Deməli, bu sistemdə 50 və 10 newton var və bu ikisinin əvəzləyicisi nə qədər olacaq? Bax, bu şəkildə yönələcək, yəni bura yuxarı qalxıb, bura aşağı düşəcək və əvəzləyici qüvvədə 40 newtona bərabər olacaq. Yəni, bunların fərqi. İndi gətirib yerinə qoyub tapırıq. Əvəzləyici qüvvəmiz 40 newton. Sistemin kütləsi nədir? 5, 4, bu da 1. Toplasan 10 kilogramdır. 40 böl 10 və sistemin təcili olur 4 metr böl saniyə kvadrat. Doğru cavab olur E variantı. 5-ci suala. Sarğacdakı cərəyan şiddətini 2 dəfə azaltdıqda, yəni I2 bərabərdir. I1 böl 2 etdikdə. Maqnit sahəsinin enerjisi 21 joule azalır. 2 bərabərdir. W1 çıx, 21. Bax, azaldı dediyi üçün fərqini tap. Maqnit sahəsinin enerjisinin başlanğıc qiymətini, yəni W1-i tap. Yaxşı, maqnit sahəsinin enerji düsturu nədir?
L-I kvadrat bölü 2. Eyni sarbazdan söhbet ettiğinden L-E'nin. O zaman magnet sahasının enerjisiyle ceryan şiddetinin kvadratı düz mütenasılası olur. Yani W1'in W2'ye nispeti I1'in I2'ye nispetinin kvadratı olacak. Getir bir yerine koyuruk. W1 bölünsün. 2'nin yerine yazılır. 1 çıx 21 beraber. I1 kalır yerinde. I2'nin yerine I1 bölü 2 yazsak. I1 bölü 2 yazıp kvadrata yükselsek. Buradan i1'ler gelir ve bu 4'e beraber olur. Şimdi çarpaz olursa 4W1 çıx 84 beraber W1'e 3W1 olur 84 ve buradan W1 olur 28 joule. Yani başlangıç enerji 28 joule'a beraberdir. Doğru cevap olur D variantı. 6. suala. Koordinat tenliği x beraber 2 plus 6t minus t kvadrat kimi olan cisim neçə saniye sonra dayanar? Dayanma ne demektir? Cismin sürəti 0 olsun, düzdür mü? Dayanır da, sürət 0 olsun. O zaman biz buradan əvvəl sürət tənliyini almalıyıq. Bunun da yolu nədir? Sürət koordinatın zamana görə törəməsidir. Bu da ne edəcək o zaman? Bunun törəməsini alsaq. 2-nin törəməsi 0, 6t-nin törəməsi 6 və t kvadratın törəməsi deyilir 2t. O zaman 6 minus 2t bərabər 0 edirik. Dayanır deyil, sürət 0 olmalıdır. Buradan 2t 6-dır və t buradan olur 3 saniye. Bax, 3 saniye sonra bu cisim dayanır. Doğru cevap olur B variantı. 7. suala. Aşağıdakı cihazlardan hansı mexaniki enerjini elektrik enerjisinə çevirir? Bu generatordur. Mexaniki enerjini elektrik enerjisinə çevirən cihaz generator cihazıdır. Doğru cevap olur C variantı. 8. suala. Aşağıda verilən kamertonların çıxardıqları səslərin bəzi xüsusiyyətləri verilmişdir. Bu xüsusiyyətlər arasında aşağıdakı fikirlərdən hansıları doğrudur? Deməli, kamertonların şəkildə də görürsünüz ki, tezlikləri və gürlük vahidləri verilib. Tezliyinə görə baxdığımız zaman tezliyi çox olanın, yəni tezliyi böyük olan kamertondan çıxan səsin tonu böyük olacaq. O zaman baxmalıyıq ki, indi hansının tezliyi böyükdür? Tezliyi böyük olan hansıdır? Birinci kamerton, düzdür mü? K, 400 Hz verir. Digərlərində baxın, L-də 300 Hz-dir, M-də 200 Hz-dir. Demək ki, tezliyi böyük olan birinci kamertondur, 400 Hz-dir. O zaman K kamertondan çıxan səsin tonu da böyük olacaq. Və bu doğru cavab da var A variantında. Yəni, K-nın çıxartdığı səsin tonu ən böyük olar, çünki tezliyi böyükdür. Doğru cavab olur A variantı. Baxırız 9-cu suala. Kütləsi 5 kilogram olan cismin impulsunun zamandan asılı qrafik verilmişdir. Buna əsasən cismin 4 saniyədəki yer dəyişməsinin neçə metr olduğunu tapın. Biz yer dəyişməni təyin etmək üçün bizə sürət zaman qrafiki lazımdır. Yəni biz bizə verilən impuls zaman qrafikini sürət zaman qrafikinə çevirməliyik. Cismin impulsu da sürətlə eyni istiqamətdə yönəldiyindən qrafikləri eyni olacaq. Yəni eyni əyrilik qrafiki olacaq. Sadəcə burada impulsu sürətə çevirməliyik. Bunu da nə edək? Cismin impuls düsturu nədir? MV, düzdür. Buradan V-ni tapsaq nə olur? P-ni M-ə bölürük. Yaxşı. Bu nöqtə üçün tapsaq V-ni. Impulsu 10-dur. 10-u 5-ə böləndə nə edir? 2. Deməli bura olacaq sürət 2. Buradakı impuls 40-dır. Kütlə 5 olduğundan 40-ı 5-ə bölsək bura olacaq 8. Bax indi bu oldu. Sürətin zamandan asılı qrafik. O zaman biz, bax, buradakı bu figurun sahasını tapsaq, yer dəyişməni tapırıq. Burada görürsünüz, iki dənə figur var. Bax, biri burada düzbucaqlı bir trapesiya, biri də düzbucaqlı. Düzbucaqlı trapesiyanın sahasını tapır, oturacaqlarının cəmiyinin yarısı vur hündürlük. Üst oturacaq 2, alt oturacaq 8, böl 2, vur 2. Bura nə yenir? 10, düzdür mü? İndi buradakı düzbucaqlının sahasını tapır. Necə tapılır? Eyni 2-dir. Uzunluğu 8. 8 vur 2, bu da oldu 16. O zaman toplam bunun sahə nə qədər olur? 10 plus 16-dan 26 metr buranın figurun sahəsidir. Və figur sahəsi bizə yer dəyişməni verir. O zaman yer dəyişməmiz də olacaq 26 metr. Doğru cavab olacaq E variantı. Baxırıq 10 nömrəli suallar. Deyilir ki, sağdakı cədvəldə bəzi mayələrin səthi gərilmə əmsalları verilmişdir. Bu mayələrin hər birindən bir damcı götürərək bir cins səth üzərinə qoyduqda şəkildəki KLE və M formasında tarazlıqda qalırlar. Buna əsasən KLE və M formasında olan mayələri cədvəldəki mayələrdən hansı ola bilər? Deməli, cədvəldə görürsünüz, mayələrin səthi gərilmə əmsalı verilib. Su 75 vur 10 üstü mənfi 3, zivə 500 vur 10 üstü mənfi 3, zeytun yağı 35 vur 10 üstü mənfi 3.
Deməli, müəllimlər, səthi gərilmə əmsalı böyük olduqda maye, belə deyək də, islatmayan maye formasında olar. Yəni, nə qədər böyük olarsa, o maye bir o qədər çox islatmayan formada olacaq. Yəni, səthə yapışmayacaq, səthin üzərində bir kürə formasında qalmış olar. Buna uyğun olaraq, deməli, görürsünüz, K-dakı daha çox kürə formasında qalır. O zaman K, səthi əmsalı böyük olan mayedir. Yəni, K olacaq civə. Sonra ondan sonra gələn L mayesi, səthi gərilmə əmsalı ondan bir az az olan, yəni L mayesi olacaq su və digər M mayesi isə zeytun yağı olacaq ən az səthi gərilmə əmsalı olan mayedir. Demək ki, bu sıralamanı cavab variantında axtarsaq, K civə, L su, M zeytun yağı doğru cavab olur B variantı. Baxırıq 11 nömrəli suala. Çəkiləri nəzərə alınmayan bloklarla qurulan sistem tarazdadır. Buna əsasən cisimlərin çəkilərinin P1 böl P2 nisbətini təyin edildi. Deməli, burada nisbət də tapıldığı üçün biz burada hər hansı birinə bir qiymət verə bilərək də tapa bilərik. Məsələn, P1-ə deyək ki, P1 10 Newtona bərabərdir. Pəlx, P1 cisminin çəkisi oldu 10 Newton. O zaman sən bunu 10 Newton çəkirsənsə, bu ipdəki gərilmədə 10 Newton olacaq. Eyni ip, eyni gərilmə olduğundan o zaman burada olacaq 10 Newton. Eyni ip, eyni gərilmə olduğundan burada 10. Bəs bura nədir? Baxın, bu ip bunun davamıdır, düzdür mü? Yaxşı, bura 10-10-dursa, o zaman burada nə olacaq? 20 Newton, düzdür mü? Demək ki, bu ipdə 20 Newton. İndi bax, bu blokun yuxarısında nə var? 10-20-10. Aşağıda nə var? P2. O zaman P2 nə olur? Bunların cəmi qədər. Yəni, 40 Newtonu verəcək. O zaman 10 bölü 40-da nisbət 1 bölü 4-ə bərabər olar. Doğru cavab olur A variantı. 12-ci suala, yayın sərtliyi nədən asılıdır? Sərtlik öz düsturu var, SY bölünsün L0, yəni yayın en kəsin sahəsi, Young modulu və başlanğıc uzunluğu. Yayın sərtliyi məhz bunlardan asılıdır. Bunlarda nə olur? Yayın həndəsə ölçüləri, yəni həndəsə ölçülərinin asılıdır. Yayın hazırlandığı material, baxın, Young modulu yayın hazırlandığı materialın növünü bildirir, yəni 2-dən də asılıdır. Elastiklik qüvvəsindən asılı deyil. Doğru cavab olur, 1-2 E variantı. 13 nömrəli suala, yüklü zərrəcik induksiyaları B1 və B2 olan sahələrdə V sürətini atıldığı zaman şəkildəki trayektoriyalar üzrə hərəkət edir. Buna əsasən sahələrin maqnit induksiyalarının B1 böl B2 nisbətini tapın. Buna hansı düsturərsən baxarıq? MV bərabərdir, QBL deyə bir düsturumuz vardı bizim Lorentz qüvvəsini keçəndə yüklü zərrəciklərin hərəkətində vardı düstur. Buradan biz B-ni təyin etsək, nə olacaq? MV bölünsün, QR olacaq, düzdür mü? İndi baxın, söhbət eyni zərrəcikdən gedir. O zaman kütlə ilə yükü eynidir hər ikisi üçün. Sürətlə görürsə, hər ikisinin eyni sürətlə gedir. O zaman induksiyanın radiusla tərs mütənasibliyinə əsasən təyin edirik. Burada nə olacaq o zaman? B1-in B2 olan nisbəti nə olur tərs mütənasiblikdə? R2-nin R1-ə nisbəti. Yaxşı, ikincisi belə bir çevrə cızır. O zaman ikincisinin cızdığı çevrənin radiusu nə qədər oldu? Baxın, 2 damadır, düzdür mü? Buna 2 dama deyək elə. Birincisi isə belə bir çevrə cızır və onun cızdığı çevrənin radiusu gördüyünüz kimi 1 damadır. O zaman 2 böl 1-dən cavab olur 2. Doğru cavab olacaq D variantı. Baxırıq 14-cü suala. Oyuncaq maşının X nöqtəsindən Y nöqtəsinə sabit sürətlə 18 saniyə gedir. Buna əsasən, G nöqtəsindən baxan müşahidəçi güzgüdə maşının görüntüsünü neçə saniyə görər? Bölmələr eynidir. Maşının ölçüsü nəzərə alınmış. Deməli, burada olan bir müşahidəçinin güzgüdə gördüyü sahəni necə təyin edirik? İki dənə paralel şua göndəririk güzgünün qütüblərinə. Onların əks olunduğu hissədə qalan sahə bu müşahidəçi tərəfindən görüləcək. Deməli, bir şuanı bura paralel istiqamətdə göndərdik. Tam 90 dərəcə düşdüyündən 90 dərəcə olaraq da geri qayıdacaq. Düzdür mü? Digər şuanı isə bu nöqtəyə göndəririk. Baxın, hansı bucaq altına düşdü, həmin bucaq altına da qayıdır. Deməli, necə gedir bu? 2-yə 1 olaraq getdi. O zaman 2-yə 1 olaraq da qayıdacaq. Demək, bir dənə də 2-yə 1 olaraq qayıdır. Bir dənə də 2-yə 1 olaraq qayıdır. Demək ki, baxın, bu güzgüdə müşahidəçinin gördüyü sahə, baxın, bu sahədir. Düzdür mü? Bax, bu hissəni görəcək. O zaman indi, bunu da biraz dəqiqliyinə çəkək, tam bu sahə görür. İndi, bu sahə görünəcək, düzdür mü? Və maşın buradan bura 18 saniyə gəlir. O zaman bərabər sürətdə getdiyindən gəlin tapaq görək bunun hər bir damasını neçə saniyə gedir. Baxın, neçə dama var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 dama var. Yaxşı, 9 damanı 18 saniyəyə gedirsə,
O zaman bir damanı bu 2 saniye getmir mi? Yani değil mi? Sabit sürekli gelirler. Bir dama 2 saniye. Ya şu gördüğü hissede neçe dama var? 1, 2, 3, 4, 5, 6, 7, 8 dama var. O zaman 8 damanın neçe saniye gidecek? 16 saniye. Demek ki G'den bakan müşahidesi bunu 16 saniye müddetinde görmüş olacak. Sadece birinci damada görmüş. Diğerlerin hamısında artık görmüş olacak. Doğru cevap olur. D varyantı. 15. suala. Çevrimizle beraber sürekli hareket eden maddi noktanın periyodu 6 saniyedir. Bakın periyod 6 saniyedir. 4 saniye erzinde neçe derece döner? Eğer şu tam periyodda neçe derece dönür? Bütün çevren dönür. Düzdüm. Yani 360 derece. Demek bakın tam periyodda döndüğü 360 derecede bir tenasüp kurram. 4 saniyede neçe derece dönecek? Bu tenasübü halled. 6 saniyede 360 derece dönüp 4 saniyede neçe derece döner? Buradan tenasüp ellesek ne olur? 4'ü vur 360 bölü 6'dan. Bununla bu geçse 60. 4'ü de 60'a vursak edecek 240 derece. Demek ki burada 240 derece dönecek. Doğru cevap olur. S var. 6. suala. Hansı noktada yerin gravite esasının intensifliği en küçüktür? Yerin gravite esasının intensifliği üstünde de J vurulsun, M bölünsün, R kvadrat. Düzdüm bu yer üçünde. Şimdi yerden müeyyen kadar hündürlüğe kalsa o zaman olur R plus H'ın kvadrat. Yani hündürlük arttıkça gravite esası intensifliği azalacak. O zaman en küçük kıymet en hündürde olandı. Yani 5 noktası yerden en büyük hündürlüktedi. O zaman en küçük gravite esası intensifliği olacak. Doğru cevap olur. E varyantı. Bakırık 17 numaralı suala. Şekildeki magnet sahasında hareket ettirilen nagilde yaranan indüksiyon cereyanı istikameti gösterilmiştir. Nagilin hareket istikametini tayin edin. İndüksiyon cereyanı istikameti tayin olmuş sağ el kaydası. Düz değil mi? Neceydi sağ el kaydası? Sağ elimizi ele tutmalıyız ki B magnet indüksiyon vektörleri ucumuza perpendiküler dahil olsun. Bu X yazıp. X ne demekti? Yani bizden şekile doğru. Perpendiküler istikametten aşağıya doğru. O zaman elimi bu şekilde koymalıyım ki ucuma dahil olsun. Dört parmak indüksiyon cereyanı istikametini gösterirse o zaman baş parmağı da naginin hareket istikametini gösterecek. Şimdi bakın dört parmak indüksiyonu göstermiyor mu? Yukarı. O zaman baş parmak harada sağa doğru yönelmiş olur. Demek ki bu nagil sağa doğru hareket eden bir nagildir. Doğru cevap olur. S var ya. Bakırık 18 numaralı suala. Kondensatörün körnekleri arasında U potansiyeller farkının onun Q yükünden asılı grafik verilmiştir. Buna esasen hansı iskemiyetin alfa bucağını kotangens alfasına beraber olduğunu tayin ettim. Yani bu bucağın biz kotangens alfasını nece taparız? Kotangens alfa nece tapılırdı? Aşağının yukarıya nispeti bize verir kotangens alfanı. Düzdüm mü? Yani bitişik katetin karşıdaki katete nispeti. Aşağı nedir? Q. Yukarı nedir? U. O zaman Q'nun U'ya nispeti kotangens alfadır. Mesela yaxşı biz Q'nü yani yükü potansiyallar farkına bölen de neyi tapırıq? Kondensatorun elektrik tutumunu tayin etmiş olur. Doğru cevap olacak. B var ya. 19 numaralı suala. Qm kvadrat bölü 2s minus 50 kvadrat bölü 2 ifadesiyle hansı iskemiyet tayin olunur? C kondensatorun tutumu, Qm kondensatorun yükünün amplitud kıymeti, L cereyan şiddetinin aynı kıymeti, L sarıcı indüktörlük. Demek bak bu amplitud kıymeti, düzdür mü? Yani yükün amplitud kıymeti. Biz yükün amplitud kıymetiyle neyi taparız? Tam enerjini tayin ederiz, düzdür mü? Yaxşı bu tam enerji, minus. Bu neyin enerjisidir? Magnet sahasının enerjisinin aynı kıymeti. O zaman tam enerji minus magnet sahasının enerjisinin aynı kıymeti. Bu bize neyi verecek? Elektrik sahası enerjisinin aynı kıymetini vermiş olacak. Doğru cevap olur. Elektrik sahası enerjisinin aynı kıymeti. Yani S var ya. 20 numaralı sualım. Fox mesafesi 40 cm olan eynek linzanın optik güvvesi neçə dioptriyadır? Demek ki fokus mesafemiz 40 cm. Bunu metre çevirmeliyik. Yani 0,4 metredir. Optik güvenin üstünü nedir? D beraber 1 bölü F. Düzdür mü? Yani fokus mesafesinin ters kıymeti. O zaman ne olacak? 1 bölü 0,4. Bu da ne olur? 2,5 dioptriya. Cevap olur. C varyantı. 21. suala. Düz hattı bir yolda hareket eden avtomobil yolun K hissesini beraber süratli, L hissesini beraber yayınlaşan, M hissesini ise beraber yavaşlayan hareket etmiştir. Buna esasen yolun hansı hisselerinde avtomobilin gördüğü iş sıfırdan farklıdır. Avtomobili beraber sürekli hareket edirse gördüğü iş sıfırdır. Beraber yayınlaşan hareket edirse gördüğü iş müsbettir. Beraber yavaşlayan hareket edirse gördüğü iş menfidir. Düzdür mü? O zaman bize değil harda gördüğü iş sıfırdan farklıdır. L ve M'de gördüğü iş sıfırdan farklıdır. Doğru cevap olur. D var ya. 22 numaralı suala.
İdeal gazın həcminin mütləq temperaturdan asılı qrafiki verilmişdir. Bu prosesdə qaz 30 kilojoule istilik miqdarı verərsə, onun gördüyü iş neçə kilojoule olar? Görülən işi istəyir. İndi proses nə prosesidir? Baxın, VT-dən düz asılı. Bu nədir? İzobar proses, düzdür mü? Yaxşı, izobar prosesdə termodinamikanın birinci qanunu nə olur? İşi istəyir burada bu arada. Termodinamikanın birinci qanununda, izobar proses üçün qanununda necə olurdu? Görülən iş qaza verilən istilik miqdarının 0.4 hissəsi olurdu, düzdür mü? O zaman bax, qaza verilən istilik miqdarı 30 kiloca olur. O zaman gördüyü iş nə olacaq? 0.4 olur, 30, bu da edəcək 12 kilo. Doğru cavab olacaq B variantı. 23 nömrəli suala. Eyni maddədən hazırlanmış, bərabər uzunluqlu və eyni en kəsik sahəsinə malik naqillər şəkildəki kimi dövrələrə qoyulmuşdur. Buna əsasən dövrənin ümumi qamətini hesablayın. Deməli, hər birinin uzunluğu eyni qədərdir. Bax, yəni bura L-dir, bura L-dir, bura L-dir. Eyni qayda hamısı L-dir. O zaman mən burada və en kəsik sahəsində eyni olduğu üçün müqamət tutur nədir? Rho-S böl L. Royal bölünsün S, düzdür mü? İndi uzunluğu eyni, en kəsik sahəsinə eyni və eyni materialdan hazırlanır. O zaman mən bunun hər bir hissəsinə bir R deyə bilərəm də, düzdür mü? Bax, buna R deyirəm, buna da R deyirəm, bu da R olsun. Sonra bunlar da R'di, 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 düzdür mü? Bax, R'ləri silib R edirəm. Burada R'di, burada R'di, burada R'di. İndi ümumi qamət tapaq, baxın. Müsbətdən cərəyan çıxdı, gəldi bura qədər. Yaxşı, bunun ucu açıq, bura da açıldı. O zaman cərəyan bunlardan keçməyəcək, belə deyil mi? Cərəyan sadəcə bunun üzərindən keçəcək. Deməli, birincinin ümumi qamət nə qədər oldu? R qədər oldu. Gəldi ikinciyə. Baxın, bunları yəni, tam olaraq yarı bölünmüş kimi götürə bilmərik, amma yəni, başqa bir buna oxşar şəkil olmadığında bunları yarı bölünmüş kimi götürərik. Yəni, bax, buranın qaməti R-di, amma burada işləyən hissə nədir? Cərəyan müsbətdən çıxdı, gəldi bura qədər. Aşağılara düşməyəcək də. Cərəyan bax buradan qalxıb, gəlib buradan keçib gedəcək, düzdür mü? Yəni bunun bax yarısı burada işləmir, yarısı da burada işləmir. Yaxşı, bütün uzunluq R idisə, uzunluq da müqamət düz asılı. O zaman bu hissə olur R bölü 2, bu hissə də olur R bölü 2. Buraya isə qaldı R. O zaman buranın müqaməti nədir? Bax, 3 naqil ardıcıl birləşdi. O zaman ikinci müqamət nə olacaq? Bunların cəmi. Yəni R bölü 2 üstə gəl, R üstə gəl, R bölü 2. Topladığımız zaman nə verir bizə? 2R, düzdür mü? R 2 oldu 2R. İndi R3-ə baxaq. Bax, cərəyan müsbətdən çıxdı, gəldi bura. Buradan keçdi, buradan keçdi, buradan keçdi. Nə oldu? Bu üçü də bir-birinə ardıcıl birləşdi. O zaman toplanır, nə olacaq? 3R. İndi bunları müqayisə etsək nə olur? R3 ən böyük, sonra R2, sonra isə R1-dir. 3-2-1 sualın doğru cavabıdır. Cavab olur S variantı. 24 nömrəli suala. Kütləsi 900 qram, bax, kütləsi 900 qram olan bərk cismi su dolu şəkildəki qabın içinə atdıqda qabdan 2200 qram su daşır. Deməli, 900 qramlı cismi atdığımız zaman 200 qram su daşır qabdan. Bu nəsən, bərk cismin sıxlığını tapın. Bir cismin sıxlığını necə taparıq? Cismin kütləsini cismin həcminə bölərik. Cismin kütləsi var, amma cismin həcmi yoxdur. Amma bir şey də bilirik ki, bərk cisimləri suyun içinə atdığımız zaman öz həcmləri qədər mayeni sıxışdırıb çıxarırlar. Yəni, burada çıxarılan suyun həcmi nə qədərdirsə, bu cismin həcmi də o qədərdir. Yaxşı, çıxarılan suyun kütləsi var. Biz bu suyun həcmini necə taparıq? Bax, suyun həcmi nə olacaq? Suyun kütləsi bölünsün suyun sıxlığı, düzdür mü? Çıxarılan suyun kütləsi 200 qramdır. Suyun sıxlığı da verilib ki, 1 qram bölü santimetr kub. Deməli, suyun həcmi nə qədərmiş? 200 santimetr kub imiş. İndi çıxarılan suyun həcmi 200 santimetr kubdursa, demək ki, elə cismin həcmi də 200 santimetr kub olacaq. Öz həcmləri qədər suyu sıxışdırıb çıxarırlar. O zaman rho bərabər M bölvəyədən kütlə 900 qram, sıxlıq da 200 santimetr kub. Bu da olur 4.5 qram bölünsün santimetr kuba. Doğru cavab olur D variant. Baxırın 25 nömrəli suala. Mis kuporosu məhlulu olan eyni vannalar şəkildə kimi birləşdirilmişdir. T müddətdə M2 vannasında 20 qram mis ayrılırsa, həmin müddətdə M1 vannasında neçə qram mis ayrılar? Deməli, ayrılan misin kütləsini biz bu düstur əsasını təyin edirik. Elektroliz prosesindən alınan düstur, KIT düsturun əsası. İndi, baxın, bu suala gəlin bir rəqəm verin. Məsələn, bu dövrədən 6 amper cərəyan gəlir. O zaman M1-də ayrılan kütlə nə qədər olacaq? M1 üçün nə yazırıq? Bax, KIT yazdığımız zaman K vurulsun, İ-si 6 vur T. M1-də bu qədərdir.
Yaxşı, 6 amper cərəyan bura qədər gəldi. Bu cərəyanın nə qədər yuxarı, nə qədər aşağı gedəcək? Bunları bir müqavimət kimi fikirləşsək. Buranın müqaviməti R. Burada R, burada R. O zaman baxın, yuxarının müqaviməti R olur, aşağının müqaviməti isə 2 dənə ardıcıl olduğundan aşağıdakı müqavimət 2R-dir. O zaman cərəyan müqavimətlə tərs mütənasib olaraq paylanır da, düzdürmü? Yəni yuxarının müqaviməti 2 dəfə az olduğundan, o zaman cərəyan yuxarıya 2 dəfə çox olaraq gedəcək. O zaman 6 amper cərəyanın aşağıya 1 qatı, yuxarıya 2 qatı getməlidir. Deməli nə olacaq? Aşağıya 2 amper gələcək, yuxarıya 4 amper gələcək. Bax, cəmi 6. Yuxarının müqaviməti 2 dəfə az olduğundan keçən cərəyan 2 dəfə çoxdur. O zaman M2-də ayrılan kütlənin düstur nə olur? K vurulsun. 4 amper cərəyan keçəcək. 4 vurulsun T-yə. Və bizə bunu verib ki 20 qramdır. Yəni bu 20-dir, düzdürmü? O zaman biz burdan KT-ni tapsaq nə olacaq? 5 olacaq, düzdür? Yəni 4KT 20-dirsə KT 5-dir. Bizə deyir M1-i tap. M1-i də nə aldıq biz? 6KT. Yaxşı, KT 5-dirsə o zaman M1 nə olacaq? 6 vur 5. Bu da olacaq 30 qram. Birinci vannada ayrılan kütlə olacaq 30 qram. Doğru cavab olur C variantı. İkinci suala. İki ayrı koherent işıq mənbələrindən dalga uzunluğu 2 cm olan şualar çıxır. Mənbələrdən 24 cm və 20 cm uzaqdakı P nöqtəsində bu şualar görüşdüyü zaman nə müşahidə olur? Deməli, əvvəlcə biz bu şuaların yollar fərqini təyin etməliyik. Yollar fərqini necə tapırdıq? Şuaların getdiyi yolların uzunluqlarının fərqi, yəni D1-D2 kimi təyin edəcək. Düzdür. Yaxşı, D1 nə qədərdir? 24 cm. D2 nə qədərdir? 20 cm. O zaman 24-20-dən yollar fərqi 4 cm-dir. Yaxşı, biz indi burada maksimum və ya minimumun müşahidə olunmasını necə təyin edə bilərik? Bunun şərti budur ki, əgər yollar fərqi yarım dalğa uzunluğunun cüt mislinə bərabər olarsa, demək ki, burada müşahidə olunan maksimumlar şərtidir. Əgər yollar fərqi yarım dalğa uzunluğunun tək mislinə bərabər olarsa, burada müşahidə olunan olacaq minimumlar şərti. O zaman, baxaq görək, bizim yollar fərqi yarım dalğa uzunluğunun cüt mislidir mi, tək mislidir mi? Yollar fərqimiz nə qədər oldu? 4 cm. Yarım dalğa uzunluğu nə qədər eləyəcək? Yəni, lambda bölünsün 2. Lambda bölü 2 nədir? Yəni 2 bölünsün 2, düzdürmü? Dalğa uzunluğumuz 2-dir də. Bax, bunun yerinə qoyuram, deyirəm, 2 bölü 2. Yaxşı, bunu mən nəyə vursam 4 edər, 4-ə vursam, düzdürmü? Nə oldu? Yollar fərqi yarım dalğa uzunluğunun nəyi oldu? Cüt misli oldu, düzdürmü? Demək ki, burada nə müşahidə olunur? Maksimumlar şərti müşahidə olunacaq. Artıq bunu bilirik. Burada maksimumlar müşahidə olunur. Yaxşı, tərtibini necə taparıq? Maksimumlar müşahidə olunursa, maksimumlar şərti nədir? Delta D bərabərdir K lambda, düzdürmü? K tərtibdir. Delta D-miz 4-dür. 4 bərabər K vurulsun, dalğa uzunluğumuz da 2. O zaman K nə olacaq buradan? 2. Deməli nə olur? İkinci tərtib maksimumlar şərti müşahidə olunmuş olur. Doğru cavab olacaq A variantı. Baxırıq 27-ci suala. KL və M qrafiklərdən hansıları verilmişdir ideal qazın izoxor soyumasına uyğun? Deməli izoxor soyuma nədir? Həcm sabit qalsın və temperatur azalsın, düzdürmü? Bax, bu olur izoxor soyuma. Yaxşı, birinci qrafikə baxıram. İzoxordur mu? Bəli, TP-dən düz asılı izoxordur. Amma temperatur artır. Bu izoxor soyuma deyil, bu izoxor qızmadır. O zaman bu yanlışdır. Gəldik bura. Sıxlıq sabit. İdeal qaz qanunlarına görə sıxlıq sabitsi, deməli həcm də sabitdir. Yəni bu izoxordur və təzyiq azalır. Təzyiq azalırsa, o zaman temperatur da azalır. Deməli bu izoxor soyumadır. Üçüncü qrafik PT-dən tərs mütənasibliyi verib, bu heç bir ideal qaz qanunlarına aid bir qrafik deyil. Yəni, bu da izoxor soyma deyil. İzoxor soyma yalnız L-də olandır. Doğru cavab olur. Baxırıq 28 nömrəli suala. Hansı halda yüklü zərrəciklər bərabər təcilli hərəkət etmir? Bərabər təcilli hərəkət etmirlər deyil. Deməli, burada nə görürük? İki müsbət yüklü zərrəcik qarşı-qarşıya hərəkət edir. Müsbətlə müsbət bir-birini nədir? İtələyir, düzdürmü? Bax, bunlar bir-birini itələmiş olacaqlar. Yaxşı, qüvvə ilə sürət əksdirsə, o zaman bunlar necə hərəkət edir? Yavaşlayan hərəkət edəcəklər, düzdürmü? Bax, hərəkət yavaşlayandır. Yaxşı, getdikcə aradakı məsafə nə olur? Azalır, düzdürmü? Bunları bir-birinə yaxınlaşdırdıqca aradakı məsafə azalacaq. Yaxşı, məsafə azalırsa qüvvə nə olacaq? Qüvvənin üstü nədir? F bərabərdir K, Q1 vur, Q2 bölünsün, R kvadrat, düzdürmü? Məsafə azalırsa qüvvə nə olur? Artır. Qüvvə artırsa təcil artır. O zaman bunlar nə olacaq? Artan təcillə yavaşlayan hərəkət edəcək.
Demek birincisi artan tercihle yavaşlayan gelir. İkincisi nece gelir? Birinci elektrik sahasıdır. O zaman bu lövfemiz müsbət yüklenmişti. Bu lövfe mənfidir. Düzdür mü? İntensivlik hattarı müsbətdən mənfiyə doğru yönelir. Yaxşı bu zərrəciyə təsir edən qüvvə nə olur? Müsbət müsbət itəliyir. Bu istiqamətdə yönələcək. Və nə oldu? Sürətlə qüvvə eyni oldu. O zaman bu zərrəcik necə gedir? Yeyinləşən gedir. Bəs necə yeyinləşən? Birinci sahədə olduğundan burada intensivlik dəyişmir. Yük eyni. O zaman qüvvə də dəyişməyəcək. Və deməli təcil də dəyişmir. Olur. Bərabər təcillə yeyinləşən hərəkət. 3-dəki də yenə eyni qayda, bax, sahənin başlanıcı müsbət, sonu isə mənfidir. O zaman mənfi mənfini itəliyir, qüvvə olacaq bu tərəfə, düzdür mü? Yenə eyni prinsip, yenə bərabər təcillə hərəkət edəcək və yeyinləşən gedəcək. Yəni, bərabər yeyinləşən hərəkət edir. Burada isə, burada da bərabər yeyinləşən gedir. 4-cü baxdığımız zaman, bax, müsbət mənfi nə edir? Bir-birini cəzb edirlər. Qüvvələr bu şəkildə yönəcək. Yaxşı, qüvvə ilə sürət eyni olursa, necə gedir? Yeyinləşən gedir, düzdür mü? Yaxşı, getdikcə aradakı məsafə azalacaq, yaxınlaşacaqlar. Yaxınlaşdıqca məsafə azalır. Məsafə azalırsa nə olur? Qüvvə artır. O zaman nə olur? Artan təcillə yeyinləşən hərəkət. Bizə nə deyirdi? Harada bərabər təcillə hərəkət etmir. Birincidə artan təcillə gedirdi. Yəni, bərabər təcillə deyil. Doğru cavab budur. İkinci, bax, bərabər yeyinləşən gedir. Burada sabit təcillə gedir. Bu yanlışdır. 3-də də sabit təcillə gedir. Bu da yanlışdır. 4-də necə gedir? Artan təcillə yeyinləşən. O zaman bu da doğru cavabdır. Sualın doğru cavabı olur. 1 və 4 B variantı doğru cavabdır. Baxırıq 29 nömrəli suala. Aşağıdakı qutularda bəzi elektrik cihazlarının gücləri və işləmə müddətləri verilmişdir. Buna sizə cihazların sərf etdiyi enerjiləri müqayisə edin. Enerji nədir? Yəni enerji dəyişməsi varsa, müəyyən qədər enerji sərf ediblərsə, demək ki, iş görüblər, düzdür mü? O zaman biz görülən işi tapmalıyıq. Hansın ki, gördüyü iş çoxdursa, demək ki, onun sərf etdiyi enerji də böyük olacaq. Yaxşı, güc düsturu nədir? P bərabər A bölü T. Buradan A-nı tapsaq nə olur? P vurulsun T-yə, düzdür mü? Buna əsasən hər birinin gördüyü işi tapaq. A1, gördüyü iş nə qədərdir? Gücü 500 wattdır və 3 saat işləyib. Bax, 500 watt 3 saat işləyib. O zaman 500 vurulsun 3. Bu da nə qədər eləyəcək? 1500 joule. Bu birincisi. İkincisini baxıram. Gücü 3 kW-dır, yəni 3000 watt-dır. Və nə qədər işləyib? 30 dəqiqə, yəni 0.5 saat, düzdür mü? O zaman bu da nə qədər olur? Bu da olur 1500 joule, düzdür mü? Keçirəm üçüncüsünə. Üçüncüsü nədir? 1.5 kW gücü var, yəni 1500 watt gücü var. Və 1 saat işləyib, vurulsun 1-ə. Bu da nə olur? 1500 joule. Hər birinin gördüyü iş eynidirsə, demək ki, hər birinin sərf etdiyi enerji də eyni olacaq. O zaman A1 bərabər, A2 bərabərdir, A3-ə. Doğru cavab olur. S variantı. Baxırıq 30 nömrəli suala. İzotermik prosesdə doymayan buxarın doyan buxara çevrilməsinin qrafiki verilmişdir. Qrafikin bir nöqtəsinə uyğun buxarın kütləsi, bax, bir nöqtəsindəki buxarın kütləsi 90 qramdırsa, 3 nöqtəsindəki, bax, 3 nöqtəsindəki suyun kütləsini təyin edin. İndi bunu necə tapar? Bax, qrafikin bu hissəsi nədir? Doymayan buxardır, düzdür mü? Doymayan buxar. Bu hissəsi nədir? Doyan buxar, düzdür mü? Yaxşı, doymayan buxar ideal qaz qanunlarına tabi olurdu. Yəni, ideal qaz qanunlarında biz nə edirik? Kütləni sabit götürürük, düzdür mü? Sabit kütlədə gedən bir prosesdir. O zaman bir nöqtəsində buxarın kütləsi nə qədərdirsə, iki nöqtəsində də buxarın kütləsi o qədər olacaq. Düzdür mü? İdeal qaz qanunlarında kütlə sabitdir. Yaxşı, 3 nöqtəsinə gəldiyimiz zaman nə olur? Doymayan doyana çevrilməyə başlayır, düzdür mü? Yəni, o buxarın bir hissəsi nədir? Kondensasiya edərək mayeyə çevrilməyə başlayır. İndi baxın, biz 2 nöqtəsindəki buxarın kütləsini bilirik. 3 nöqtəsindəki buxarın kütləsini təyin edə bilərik, edərik. Necə təyin edərik? Yaxşı, bu hissə doymayandır. Doymayan buxarda təzyiq sabitdir, yəni təzyiq həcmdən asılı deyil və izotermik prosesdir. O zaman burada nədir? Buxarın kütləsi də sabitdir də, düzdür mü? Bax, buxarın kütləsi də sabit qalacaq burada. Doymayan buxarda budur. Təzyiq, sıxlıq və konsentrasiya həcmdən asılı olmur izotermikdə, yəni sabit qalır. Yaxşı, sıxlıq sabitdirsə, o zaman həcmlə kütlə necə asılı olur? M bərabər ρV düsturuna əsasən sıxlıq sabitdirsə, o zaman kütlə ilə həcm düz mütənasib asılıdır, düzdür mü? İndi həcmin düz mütənasibliyini yazalım. Yaxşı, 2-dən 3-ə gəldikdə həcmə nə olub? Baxın, burada 2-dən 3-ə gələndə həcmə nə olub? 3V-dən V-yə düşür.
Həcm 3 dəfə azalıb, düzdür mü? O zaman buxarın kütləsi də buradan bura gələndə 3 dəfə azalmalıdır, düz mü təsibdir? Yaxşı, 2 nöqtəsində buxarın kütləsi 1 ilə eyni idi. Yəni 2 nöqtəsindəki buxarın kütləsi 90 qramdır, düzdür mü? O zaman 3 nöqtəsindəki buxarın kütləsi neçə qram olacaq? 3 dəfə azalmalı deyil. Həcm 3 dəfə azalıb, kütlə də 3 dəfə azalacaq. Yaxşı, burada 90-sa 3 dəfə azalıb nə olacaq? 30 qram. Baxın indi 3 nöqtəsində, bax 3 nöqtəsində 30 qram buxar oldu. 30 qram buxar var. Amma bizdən mayeni soruşur. Toplam əlimizdə nə qədər buxar vardı? 90 qram buxar vardı, düzdürmü? İndi onun 30 qramı qalıbsa, nə qədər mayeyə çevrilmiş olur? 90-30-dan, deməli 60 qramı mayeyə, yəni suya çevrilmiş olacaq. Doğru cavab olur D variantı. Baxırıq 31-ci suala. Qırmızı sərhəd dalğa uzunluğu, yəni dəmdə maksimalımız 400 nanometr olan metalın üzərinə dalğa uzunluğu 200, 500, 300 nanometr olan hansı şualar düşdüyü zaman fotoeffekt yaradır? Yaxşı, fotoeffektin şərti nədir? Düşən işığın dalğa uzunluğu qırmızı sərhəd dalğa uzunluğundan kiçik bərabər olmalıdır, düzdürmü? Bu şərt ödəndiyi zaman fotoeffekt baş verir, düzdürmü? Bir də deyək, fotoeffekt hadisəsinin baş verməsi üçün düşən işığın dalğa uzunluğu qırmızı sərhəd dalğa uzunluğundan kiçik olmalıdır. O zaman bizim qırmızı sərhəd 400-dür. Deməli, bundan kiçiklər fotoeffekt yaradır. Bu da hansıdır? 1-də 200, 3-də 300. Yəni 1-3 fotoeffekt yaradar. 2 böyük olduğundan 2 yaratmayacaq. Doğru cavab olur D variantı. Baxırıq 32 nömrəli suala. Uran 92-237 izotopu alfa çevrilməsi zamanı nümənin kütlədədir necədə? Yaxşı, alfa çevrilməsi zamanı nə olurdu? Helium seli yaratmış oldu. Heliumu şualandırdı, elə deyil mi? Yəni, bu elə bir elementə çevriləcək ki, onun A-sı 4 vahid azalır, Z-i 2 vahid azalır. Plus helium 2, 4. Yaxşı, bunun A-sı 237 idi. Və A nədir? Kütlədədir. Yəni, bax, bura kütlədədir, burada yükədədir. Bizdən kütlədədini soruşur. Yəni, A-ya nə olacaq? 237 idi, 4 vahid azalmalıdır. 237-dən 4 çıxırıq, qalır 233. Yəni, kütlədədir, 233 olmuş olacaq. Doğru cavab olur, S variantı. Çəkisi 80 newtondan bircin çubuğu. Çubuğun çəkisi 80 newtondur. Yəni, tam mərkəzindən bir 80 newton aşağı çəkməliyik. Neçə damadır? 1, 2, 3, 4, 5, 6, 7, 8. Deməli, 4-cü damadan bir 80 newton aşağıya var. 4-cü dama düşür bura. Buradan bir 80 newtonumuz var aşağı. Bir də 180-lik bir cisim asılıb. İndi nə deyir? Çəkisi 80 newton olan bircin çubuqda, çəkisi 180 newton olan cisim asdıqda T1 ipində gərilmə qüvvəsi nə olar? Bu ipdəki gərilmə qüvvəsini istəyir. O zaman mən nə edirəm? Baxın, burada bilinməyən nə var? T1 və T2. Məndən T1-i istəyirsə, o zaman digər bilinməyən nöqtəyə nəzərə moment tapa bilərəm. Yəni, bax, bu nöqtəyə nəzərə moment təyin etdiyim zaman buranın momenti 0 olur, yəni bura yoxa çıxacaq. O zaman mən T1-i rahatlığa taparam. Bax, bu nöqtəyə görə moment alırım. Yaxşı, bu nöqtəyə görə T1 saat əqrəbinin əksinə fırladır. Bu nöqtəyə görə 180 və 80 isə saat əqrəbinin əksinə. Yəni, bax, 180 və 80 bu nöqtədən bərk edimsən aşağıya doğru aparırlar. T1 isə yuxarıya doğru aparır. İndi bu nöqtəyə görə moment yazır. Bax, T1-in qolu neçədir? T1-in qolu qüvvədən dayağa qədər olan məsafə. 1, 2, 3, 4, 5, 6. T1 vur 6 bərabər. 180-in qolu neçədir? 1, 2, 3, 4 vur 4. Üstə gəl. 80-in qolu neçədir? 1, 2, 3 vur 3-ə. Nə olur? 6 T1 bərabərdir. Bura nə qədirdir? 720. Üstə gəl 240. 6 T1 bərabərdir. 960-a. Və buradan T1 bərabərdir 1, 150 newtona. Deməli, düzmü yazdıq? Yox, 160 newtona. Doğru cavab olur, S variantı. 4 nömrəli suala. Qarşılıqlı təsir zamanı birinci maqnet sükunətdə qalır, ikinci maqneti isə hərəkət edir. Maqnetlərin qarşılıqlı təsir qüvvələri və kütlələri arasında hansı münasibət doğrudur? Deməli, baxın, bunlar əks qütüblərdir. Əks qütüblər bir-birini nədir? Cəzb edir, düzdürmü? Baxın. İkinci maqnet birincini özünə doğru çəkir, birinci də ikincini özünə doğru çəkir. Qiymətcə bərabər, istiqamətcə əks qüvvələri, yəni qüvvələr bir-birinə bərabər. Bəs kütlələr nədir? Baxın, məsələdə nə deyir? Birinci maqnet sükunətdə qalır, ikinci isə hərəkət edir. O zaman bunun kütləsi böyükdür ki, bu qüvvə bunu hərəkət elətdirə bilmir, amma eyni qüvvə bunu hərəkət elətdirə bilir. Deməli, birincinin kütləsi kiçikdir, ikincinin kütləsi isə
daha doğrusu birincinin kütlesi büyüktür. İkincinin kütlesi ise küçüktür. Küçük olduğu için kütlesi onu o güve hareket elettirir. Ama birincinin kütlesi büyük olduğundan hemen güve onu hareket elettirebilmir. Yani ne olacak? M1 M2'den büyük olacak. Birincinin kütlesi büyüktü. Onun için hareket etmirdi. Demek F1 F2'ye beraber M1 ise M2'den büyüktü. Doğru cevap olur. S var ya. Bakırız. 35. suala. Cisim 5 H hündürlükten olan K nöqtəsindən buraxılanda yerə 100 joullu kinetik enerji verir. Deməli bu nöqtədən sərbəst buraxılanda yerə dəydiyi anda onun kinetik enerjisi olur 100 joul. Yaxşı, yerə dəydiyi anda potensialı var mı? Yox, potensial 0. O zaman kinetik nədir elə? Tam enerjidir, düzdürmü? Demək ki bunun tam enerjisi 100 joul. O zaman atıldığı anda da bunun tam enerjisi 100 joul olacaq, düzdürmü? Sürtünmə və ya havanın uzağına kütləsi filan nəzərə alınmadığından enerji dəyişməsi olmaz. Yerə dəydiyi anda tamı 100-dürsə, atıldığı anda da tamı 100 olacaq. Yaxşı, atıldığı anda sərbəst buraxılırdı. Yəni, kinetiki 0 idi. O zaman bu tam nəyə bərabər idi elə? Atıldığı andakı potensial enerji. Yaxşı, potensial enerjinin üstü nədir? MGH. Yaxşı, atılan anda bunun potensialı nə qədər idi? MG vurulsun 5H. Düzdürmü? Bu nəyə bərabərdir? 100 joul. Və bizə deyir, el hündürlükdəki potensialı tap. El hündürlükdəki... Yəni, L nöqtəsindəki potensial tapanda nə edəcəksən? MJ-ni vuracaqsan 3H-a. Düzdürmü? Hündürlüyü 3H-dır. Yaxşı, 5MJH 100-dürsə, 3MJH nə olar? Buradan MJH-ı alsan nə olacaq? 20, düzdürmü? Gətirib yerinə yazıram. 3 vur 20, bu da edəcək 60 joul. Doğru cavab olur. D variantı. 36-cı suala. Müstəvi, müsbət Q0 yükünün yaratdığı elektrik sahəsində mənfi Q yükü KLMNK qapalı trayektoriya üzrə hərəkət edir. Buna əsasən trayektoriyanın hansı hissəsində mənfi Q yükün kinetik enerjisi azalar? Deməli, kinetik enerjinin azalmasını necə təyin edərik? Bu görülən kinetik enerji teoremə baxsaq, əgər görülən iş müsbət olarsa, deməli kinetik enerji artıb. Görülən iş mənfi olarsa, deməli kinetik enerji azalıb. Biz o zaman burada görülən işi tapmalıyıq. Yaxşı, görülən iş, elektrik sahəsində görülən iş necə tapılır? Q vurulsun, U düsturu, düzdürmü? Yəni, elektrik yükü vurulsun, potensiallar fərqi. Bu da nədir? Q vurulsun, Fi1 minus Fi2. Baxın, bura əgər müsbət olarsa, deməli kinetik artıb, mənfi olarsa kinetik azalıb. Yaxşı, biz potensialı necə təyin edə bilərik? Bir şey bilirik ki, müsbət yüklərdə intensivlik xətləri özündən kənara doğru yönəlir. Düzdürmü? Özündən kənara doğru yönəlir. Və intensivlik xətlərinin də yönəldiyi istiqamət necədir? Potensialı böyük olandan kiçik olana doğru. Yəni, müsbət yükə yaxın olan yerdə potensial böyük olur, uzaqlaşdıqca potensial kiçilir. O zaman, baxın, gəlin biz burada potensiallara bir qiymət verək. Məsələn, bax, bu L nöqtəsinin potensialı K nöqtəsinin potensialından daha böyük olacaq, düzdürmü? Çünki L K-ya daha yaxındır. Məsələn, L nöqtəsinin potensialı olsun 10 volt. K nöqtəsinin potensialı ondan az olmalıdır. Məsələn, bura olsun 8 volt. Və mənimlə, bir də belə bir şey var ki, eyni ekvipotensial səhətdə potensial eyni olur. Yəni, bax, buranın potensialı 10-dursa, o zaman bax, eyni çevrə üzrə burada 10-dur. Burada 10-dur, burada 10-dur, burada 10-dur. Yəni, bura 10-dursa, o zaman gəldik, bax, M eyni ekvipotensial səhətdədir. Burada 10 voltdur, K 8-dirsə, eyni ekvipotensial səhətdir, burada 8 voltdur. İndi başlayaq işimizi təyin etməyə. Tək-tək bütün nöqtələrdə işə baxaq. Baxın, məsələn, K eldə görülən işi tapıram. Bax, K eldə görülən işi tapıram. Hərəkət edən nədir? Elektron, mənfi Q yüklü zərədir. O zaman mənfi Q vurulsun. Fi1 minus Fi2. Yəni, K-dan elə gəlməyib mi? Bu Fi1-dir, bu Fi2-dir. O zaman 8-dən 10-a gəlib. Yəni, 8 minus 10. Bura nə olacaq? Bax, bura mənfi, bu da mənfi olduğuna olacaq 2Q. Nə oldu? Burada müsbət iş görüldü. Deməli, burada kinetik enerji nə olub? Artıb. Sonra gəldik nəyə? Sonra, məsələn, baxaq, LM. Sonra baxdıq LM. Mənfi Q vurulsun. Fi1 minus Fi2. Yaxşı, 10 volt idi. Burada 10 voltdur. Eyni ekvipotensial səhətdə. O zaman nə olur? 10 minus 10. Etdi 0. Demək ki, burada kinetik enerji dəyişməyib, sabit qalıb. Sonra gəldik MN-ə. MN-dəki işi tapsa nə olur? Mənfi Q vurulsun. Mənfi yükü zərrəcik hərəkət edəndir. Mənfi Q vurulsun. Fi1 minus Fi2. 10-dan 8-ə gəlib, düzdürmü? 10 minus 8. Nə oldu bura? Mənfi 2Q. Görülən iş mənfidirsə, kinetik enerji nə olur? Azalır, düzdürmü? Sonra nə qaldı? NK. NK-da görülən iş necə tapırıb? Mənfi Q vurulsun. Fi1 minus Fi2.
N'den K'ya geldi. Bak okuyorsunuz N'den K'ya gidip. Yani 8'den 8'e gittiler. 8 minus 8 cevap oldu 0. İş 0'dıysa kinetik değişmiyor. Bize ne diyor? Kinetik enerji azalsın. Harda azalar kinetik iş menfi olanda. Harda iş menfi oldu. M N hissesinde. Bu arada işti. M N hissesinde kinetik enerji azalmış olacak. Doğru cevap olur. M N hissesi yani B varyantı sualın doğru cevabıdır. Bakır 37. suala. Düz hattı hareket eden cismin süratinin zamandan asılı grafiği verilmiştir. Grafik esasen hansı zaman anında cisim T beraber 0 anındaki koordinatından geçip yani başladığı yere kaydı. T beraber 0 anı nedir? Başladığı yer. Diğer hansı zaman anında cisim başladığı yere kaydı. Yaxşı bir cisim gidip hareket edip başladığı yere kaydıpsa onun neyi 0 olur? Yer değişmesi 0 olur. O zaman biz bakırıq ki hansı zaman anında, yani hansı zaman anının nöqtəsində bu cismin yer dəyişməsi 0 olacaq. Yaxşı, VT qrafikində yer dəyişmə nədir? Fiqurun sahəsi. O zaman ilk başda 0-T1 aralığındakı yer dəyişməni tapsaq. Bax, buranı təyin etsək. Bura V olsun. Bunların hər biri də, baxın, mən indi burada şəkildə düz çəkməmişəm. Oradakı zamanlara baxsaq, aralıqlar hamısında eynidir. Yəni, bu T-dirsə, bura 2T-dir. Sonra... Daha doğrusu hər bir aralıq TT olaraq gedir. O zaman baxın, bura olsun 2T, bura olsun 4T, hər bir aralıq 2 damadı, görürsünüz. Ondan sonra bura olsun 6T, bura 8T və burada 10T olsun. Zaman aralıqları eynidir. O zaman başlayaq. Birincisi bu hissənin sahəsini tapaq. Buna S1 deyək. S1-imiz nə qədər olur? Düz bucaqlı, üç bucaqlı da katiplər hasının yarısı. V vur 2T bölünsün 2. Deməli, birinci burada VT qədər yer dəyişmidir. Bax, buranın yer dəyişməsi oldu VT. Sonra, bax, buranı təyin etsən, burada yenə VT olacaq, burada yenə VT-dir. Buranı təyin etsən, burada yenə VT. Deməli, cisim X ox istiqamətində nə qədər yer dəyişmə etmiş oldu? 3 VT qədər yer dəyişmə etdi. Baxın, cisim X oxu istiqamətində 3 VT qədər yer dəyişmə etdi. İndi bu cismin yer dəyişməsinin 0 olması üçün nə olmalıdır? Bu cisim X oxunun əksinə də 3 VT qədər yer dəyişmə etməlidir. Yəni, mənfi 3 VT qədər yer dəyişmə etməlidir. İndi görək, bu aşağıdakı figurun sahələri bizə mənfi 3 VT-ni verəcəkmi? Bax, buranın sahəsi nə qədər olar? Bax, X oxunun əksinə gedir burada və yenə görürsünüz, burada yenə V deyə bunu qiymətləndirsək, mənfi V deyə versək, bura nə olacaq? Mənfi VT olacaq. İndi qaldı buranın sahəsini tapmaq. Bu da düz bucaqlıdır. Sahəsi necə tapılır? Uzunluq vur N. Yəni, bax, 8-dən 10-a gəlir. Bura 2T-dir. 2T vurulsun V-dən, elədi mənfi 2V-dir. O zaman X oxunun əksinə nə qədər yer dəyişmə etmiş oldu bu? Mənfi 3 VT qədər, düzdür mü? Baxın, X ox istiqamətində 3 VT getmişdi. İndi geriyə də 3 VT qayıtdı. O zaman nə oldu? Yer dəyişmə 0. Harada yer dəyişmə 0 oldu? T5 anında artıq bu başladığı yerə qayıtmış oldu. Doğru cavab olur. E variantı. 8-ci suala. İki maddi nöqtə arasında yerləşdirilən naqillər, iki maqnit arasında yerləşdirilən naqillərdən hansına amper qüvvəsi təsir etməz? Yaxşı, amper qüvvəsinin üstü nədir? QVB, IBL, sinus alfa, düzdür mü? IBL, sinus alfa. Nə zaman amper qüvvəsi təsir etmir? Əgər maqnit induksiya vektoru ilə naqildə axan cəryan şiddəti arasındakı bucaq 0 dərəcə olarsa, düzdür mü? Bu bucaq 0 dərəcə olarsa, o zaman naqilə təsir edən amper qüvvəsi 0-a bərabər olacaq. Yaxşı görək, hansında B ilə I arasındakı bucaq 0-dır, yəni maqnit induksiyası ilə naqildə axan cəryan şiddəti bir-birinə paraleldir. İnduksiya xətləri necə yönəlir? N-dən S-ə doğru, düzdür mü? O zaman bura N, bura S olduğundan, bax, bunlar oldu induksiya xətləri, düzdür mü? Bax, induksiya xətləri bu şəkildə yönəldi. O zaman baxın, hansına qüvvə təsir etməz? Yəni, hansında B ilə I paraleldir? Baxın, L-də B ilə I paralel deyilmi? O zaman L-ə təsir etməz. M-də I ilə B paralel deyilmi? Paraleldir. Demək ki, M-ə də təsir etməz. Bax, K-da isə perpendikulardır. K-ya maksimum amper qüvvəsi təsir edir. Amma L ilə M-ə isə təsir edən amper qüvvəsi 0-a bərabər olacaq. Doğru cavab olur. 39-cu suala. Cismin sürəti V bərabər 5 plus 2T qanunuya dəyişir. Bu nəsən cismə təsir edən sürtünmə qüvvəsinin neçə newton olduğunu tapın. Yaxşı, bu cisim necə gedir? Bərabər yeyinləşən hərəkət edir, düzdür mü? Yəni, getdikcə sürət artır. Yaxşı, getdikcə sürət artırsa, o zaman burada
dartı qüvvəsi sürtünmə qüvvəsindən böyük olmazmı? Deməli, dartı sürtünmədən böyükdür ki, bu cismin getdikcə sürətini artıraraq hərəkət edir. O zaman biz burada əvəzləyici qüvvəni təyin edə bilərik. Yəni, dartı sürtünmədən böyük olduğundan böyükdən kiçiyi çıxıb əvəzləyici qüvvəyə bərabərləşdiririk. O zaman bizim dartı F'dir. F minus F sürtünmə nə olacaq? Əvəzləyici qüvvə. Yəni, MA'ya bərabər olacaq. F'imiz 20 Newton. 20 minus F sürtünmə bərabər. Kütlə 4 və təcil, bax burada yazılan rəqəm 2, vurulsun 2-yə. O zaman F sürtünmə nə olur? 20 minus 8-dən 12 Newtonu vermiş olur. Doğru cavab olur B variantı. Baxırıq 40 nömrəli suala. H hündürlüyündən üfüqi istiqamətdə atılan cisim 4 saniyə sonra yerə düşür. Bax, bu atılan cisim 4 saniyə gəlib yerə düşəcək. Atıldıqdan 1 saniyə sonra sürətin üfüqi və şaquli toplananları bir-birinə bərabər olur. Buna əsasən, atıldıqdan 3 saniyə sonra sürətin üfüqi və şaquli toplananlarının nisbətini tapdır. Deməli, nədir? Atıldıqdan 1 saniyə sonra üfüqi və şaquli toplanan eyni olur. Tutaq ki, atıldıqdan 1 saniyə sonra gəldi çıxdı bura. Burada bunun üfüqi toplananı olur və şaquli toplananı olur. Düzdür mü? Atıldığındakı sürət bunun üfüqi toplananıdır. Düzdür mü? Bu elə Vx-dir. Bəs atıldığında Vy-i nə olur? Vy-i 0 olur. Bu cisim əslində aşağıya doğru sərbəst düşmə hərəkət edir. Düzdür mü? Yaxşı, başlanğıc anda sürət 0-dırsa, yəni şaquli toplanan 0-dırsa, 1 saniyə sonra neçə olacaq? Vy-i bərabərdir Jt düsturuna əsasən 10 metr bölü saniyə olacaq. Düzdür mü? Vy-i olacaq 10. Məsələdə deyir ki, 1 saniyə sonra üfüqi və şaquli eyni olur. O zaman şaquli 10-dursa, deməli üfüqi də 10 metr bölü saniyə olacaq. Tapdıq indi bunu. İndi deyir ki, 3 saniyə sonra onların nisbət tap. Yaxşı, 3 saniyə sonra gəldi çıxdı bura. Burada bunun üfüqi toplananı var və şaquli toplananı var. Düzdür mü? Üfüqi toplananı olur, heç zaman dəyişmir. Həmişə eyni qalır. Yəni 1 saniyə sonra 10 olaraq tapmamışdıq. Bu elə atılan anda da 10 imiş. 3 saniyə sonra da 10 imiş. Yəni üfüqi toplananı eynidir. Bəs şaquli toplanan yaxşı, atılan anda 0. 1 saniyə sonra 10 oldusa, 3 saniyə sonra nə olacaq şaquli toplananı? Təbii ki, yenə eyni düsturə əssən, şaquli toplananı 30 olacaq. Düzdür mü? JT əssən 30 olacaq indi. İndi məsələdə deyir ki, həmin anda şaqulinin üfüqiyə olan nisbətini tap. Şaquli toplanan 30, üfüqi toplanan, daha doğrusu tərsini istəyir, üfüqinin şaquliyə nisbəti. Üfüqinin şaquliyə nisbəti istəyir. Üfüqi toplanan 10, şaquli toplanan isə 30. Cavab olur 1/3. Doğru cavab olur A variantı.